Gəncədə icra hakimiyyətinin qarşısında baş vermiş hadisəni mən törətmişəm. Hal-hazırda saxlanılmışam, istintaq gedir. Mənim hüquqlarım mənə izah olunub, vəkilimlə tanış olmuşam. Polislər tərəfindən heç bir təzyiqə güc tətbiq olunmuyub, mənə qarşı təzyiq olunmuyub. Hal-hazırda istintaq gedir. Üzümdəki xəsarət də tutularkən, yəni o hadisə baş verərkən, mən hadisə yerindən qaçmaq istəyəndə, polislər məni tutmaq istəyəndə, elə bir aramızda mən müqavimət göstərmək istədim və o həmin vaxtda olubdur.